Günay yeni verilişlə efirə qayıtdı. Son dəqiqə xəbərlər üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Aparıcı Günay Baxşəliyeva yeni verilişlə bugün efirə qayıdı. Milli Az olaya istinadən bildirir ki, televiziya ulduzu Azad Azərbaycan televiziyasında Sağlam Gün Ay proqramı ilə tamaşaçıların qarşısına çıxıb. Sözü gedən proqram sağlamlıq və səhiyyəyə həsr olunub. Tamaşaçılar bu verilişin köməyi ilə peşəkar həkimlər tərəfindən bir çox xəstəliklərlə bağlı məsləhətlər əldə edə biləcək. Qeyd edək ki, Günay ötən mövsüm həyat yoldaşı Zaur Baxşəliyev ilə birgə Zaurla Günaydının və tək olduğu Günaylı günü aparıb.